Dostlar salam, peşələri dərindən araşdırmağa davam edirik ki, abituriyentlərə düzgün ixtisas seçimində kömək edək və buna görə də riyaziyyat üzrə fəlsəfə doktoru, dosent Elxan Səbziyev bizə kompüter modelləşdirməsi haqqında məlumat verəcək. Elxan bəy, mən bugün sizə bir abituriyentin verəcəyi sualları ünvanlayacağım. Yəni tutaq ki, mənim bir 15 yaşım var və ixtisas seçimi etmək üzrəyəm. İxtisas seçimi edərkən böyük və çoxlu araşdırmalar eləyirəm və bu araşdırmalarım nəticəsində kompüter modelləşdirmə ilə də tanış oldum. İstəyərdim ki, bu ixtisasa, yəni bu sahəyə gəlmək üçün nələrdən başlamaq lazımdır, nəyi bilmək lazımdır və hansı bacarılara sahib olmaq lazımdır? İlk onu sizdən soruşum. Kompüter modelləşdirilməsi faktik olaraq bu və ya digər ideyanı, əgər biz onun nə olması ilə maraqlanırıqsa, kompüter vasitəsilə simulyasiya olunması, vizualizasiya olunması deməkdir. Bu, müxtəlif sahələrdə meydana çıxır, müxtəlif istiqamətlərdə meydana çıxır. Onlardan biri elmi tədqiqat işləridir. Yəni, elmi tədqiqat işlərini görərkən, müəyyən tədqiqat işi apararkən sürətləndirmək üçün, o nəticələri analiz eləmək üçün, onları vizualaşdırmaq üçün kompüter modelləşdirmədən istifadə olunur. İkinci digər istiqamət isə digər ideyaların, deyək ki, tutaq ki, söhbət oyunlardan gedə bilər. Müxtəlif oyunların kompüter modelləşdirməsinə söhbət gedir. Bu, faktik olaraq o oyun proqramlarının satışa çıxarılması, o MTA kimi istifadə ol, MTA kimi bazara çıxarılması ilə bağlı o istiqamətdə görülən işlərə aiddir. Və bu istiqamətdə, yəni söhbət MTA-dan gedirsə, bu istiqamətdə üçüncü, yəni biz müxtəlif misallar deyə bilərik, o cümlədən müəyyən trenajorların, simulyatorların yaradılmasına söhbət edə bilər. Burada da müəyyən işin, tutaq ki, əgər söhbət sürücüləri üçün yaradılan simulyatordan gedirsə, sürücü peşələrinə malik olmaq üçün lazım olan vərdişləri başlamaq üçün, o bilavasitə maşında yox, virtual aləmdə bunu eləmək üçün kompüter modelləşdirməsinə müraciət edirlər. Yəni kompüter... bizim kompüterdə gördüyümüz, tutaq ki, VR oyunlarda belə, indi müasir oyunlarda belə, ekranlarda gördüyümüz o modellər bu kompüter modelləşdirməyə aid nəticəsidir. Nəticəsidir, bəli. Bu kompüter modelləşdirməsinin nəticəsidir. Yəni bütün bu işləri görmək üçün mütləq kompüter modelləşdirməsi baş tutmalıdır. Bu iş yerinə yetirilməlidir. Əslində qız daha bu nümunələrlə daha aydın oldu mənə və sualı belə ünvanlamaq istərdim ki, tutaq ki mən bu ixtisası seçmək istəyirəm. Bu sahəyə marağım var, modelləşdirmə sahəsinə marağım var və hətta oyunlara belə marağım var və onların yaradılması ilə məşğul olmaq istəyirəm. Necə gələ bilərəm bu sahəyə? Kompüter modelləşdirilməsi əslində əgər belə demək olarsa, iki əsas məsələni özündə birləşdirir. İki əsas bacarığı özündə birləşdirməlidir. Bu bacarığın biri problemləşdirmə bacarığıdır. Və bu ikincisi məntiqi fikirləşmə bacarığıdır. Yəni bu baza bacarıqlardır. Bu iki bacarıq faktik olaraq riyaziyyata mənimsəməklə, informatikanı mənimsəməklə əldə olunur. Əgər biraz geniş mənada danışsaq, bu dəqiqə kompüter modelləşdirməsi bütün dünyada çox geniş tətbiq olunur, çox geniş istifadə olunur müxtəlif məsələlərin həllində və bu sahənin ön cəhbəsinə çıxmaq üçün, yəni bu sahədə nailiyyətlər əldə eləmək üçün kompüter modelləşdirməsi sahəsində dünya bilirlərini öyrənmək lazımdır. Bu o deməkdir ki, riyaziyyatla, informatikla yanaşı kifayət qədər xarici dil biliyi də olmalıdır. Yəni xarici dili bilmədiyin yəqin ki, əsasən ingilis dili. Əsasən ingilis dili, çünki əsas ədəbiyyat ingiliscədir. Bəli. Yəni, bu bütün... biliklər olmalıdır ilk növbədə ki, siz kompüter modelləşdirmədə nəsə eləyə bilərsiniz. Yəni, o tipli məsələləri həll eləyə bilərsiniz. Bu sahədə mən praktiki nümunələr də görürəm və araşdıranda da bəlli olur ki, modelləşdirmə sahəsində praktiki nümunələr çoxdur. Bu qədər praktiki nümunələr çoxdursa, bəs bu sahədə təhsil nə qədər vacibdir? Deməli, bu məsələnin biz bir neçə aspektinə baxa bilərik. Birincisi, ondan ibarətdir ki, bu sahədə işləyən adam müəyyən sifarişi yerinə yetirir. Yəni, bəli, tutaq ki, mühəndisin təklif elədiyi az məsələ həll etmək istəyir. Alimin irəli sürdüyü bir proqramı hazırlamaq istəyir. Belə hallarda bu kifayət qədər geniş biliyə malik olmaq lazımdır. Həm o mühəndislə, o alimlə bir dildə danışmalısın, həm də ki, lazım olan məsələlərin içərisinə girməlisən. Bu nöqtə nəzərdən təhsil çox vacibdir. Amma
çiğ bir məsələni, bir dar bir sahədə məsələ həll olunursa, o cümlədən bayaq dediğim için bir proqramist kimi işləyib proqram məhsulu yaratmaq istəyirsə və bu halda ona çox az məlumat lazımdırsa, o özü müxtəlif mənbələrə müraciət edib, kitablardan, internet resurslarından istifadə edib, lazım olan bilgiləri əldə edə bilər. Yəni, bütün hallarda o bilgi əldə eləməlidir, amma bu bir halda yaxşı olar ki, daha çox fundamental bilgilərə malik olsun, ağır təhsilə malik olsun. Digər hallarda isə bu təhsilə malik olmaq çox da tələb olmaya bilər. Yəni, kifayət qədər erudisiyası olan adam, şagird, nə bilim, dünənki şagird bugünkü məzun, o bu mənbələrdən istifadə edib, öz istədiyi məsələni, yəni kompüter maliyyələşdirilməsi sahəsində olan məsələsini həll edir. Mən indi hal-hazırda universitetə hazırlaşıram və ixtisas seçmək istəyirəm. Bu sahəni seçmək üçün hansı fənləri daha yaxşı bilməliyəm? Kompüter maliyyələşdirməsi ilə məşğul olmaq istəyən adam nə dərəcədə əhatəli mütəxəssis olmaq istəyir? Əgər söhbət gedirsə, yığcam kompüter proqramlarından hazırlamasından, bu halda o proqramlaşdırmanı bilməlidir, riyaziyyatı bilməlidir, geniş mənada informatikanı, riyazi məntiqi bilməlidir. Yox, əgər bu adam geniş mənada mütəxəssis olmaq istəyirsə, yəni bu geniş mənada mütəxəssis o deməkdir ki, müxtəlif elm sahələrində, istehsalat sahələrində çıxan məsələlərin həllinə məşğul olmaq istəyir və kompüter maddələşdirməsi bunun bir mərhələsidir. Yəni, tutaq ki, bir misal deyək, əgər söhbət gedirsə, hansısa meliorasiya məsələsinin həllinə məsələ. Onda meliorator gəlib rezəkçi qarşısında məsələ qoyur ki, mən falan məsələni həll etmək istəyirəm. Tutaq ki, sahələrin meliorasiya sistemini optimal qurmaq istəyirəm. Bu məsələlər riyazi modeli qurulur. Sonra riyazi modelin müxtəlif variantlarını hesablamaq üçün, o nəticələri vizualizasiya eləmək üçün kompüter maddələşdirilməsi tətbiq olunur. Yəni, əgər belə geniş əhatəli məsələləri ilə məşğul olmaq istəyirsə, onda təbii ki, predmet sahəsində bilməlidir. Əsasən belə məsələlərin əksəriyyəti fizika, kimiya, bioloji sahəsində toplanmış məsələlərdir. Yəni, o sahəndə də müəyyən qədər bilgiləri olmalıdır. Bu biliklər əlbəttə ki, ali təhsil səviyyəsində, predmet sahəsində biliklər olmaya da bilər. Amma riyaziyyat, informatika, proqramlaşdırma lazımdır. Buna baxmayaraq, həmin geniş sahədə fəaliyyət göstərmək üçün o sahələrdə heç olmasa orta məktəb səviyyəsində biliyə malik olmaq vacibdir. Bəli, bu sahəyə bəs necə gəlmək olar? Əgər söhbət riyazi maddələşdirmə sahəsində geniş mənada mütəxəssis olmaqdan söhbət gedirsə, onda ali təhsil almaq lazımdır. Bu ali təhsil əhatə eləyir riyaziyyat fakültələrini, o cümlədən informatika ilə bağlı fakültələri, tətbiqi riyaziyyatı və ilaxır. Əgər periferik qurğularla məşğul olursa, bu demək, elektronika sahəsində, telemexanika ilə və ilə bu sahələrlə bağlı olur. Amma əgər dar sahədə mütəxəssis olmaq istəyirsə, yəni müəyyən tutaq ki, söhbət gedir, müəyyən oyunların yaradılması, yaxud da saytların yaradılması, bunun üçün təbii ki, müəyyən proqramlaşdırma kurslarını öyrənmək kifayət edəcək. Aydındır. Və mən əgər bu sahəni seçirəmsə, bu sahədəki gələcəklə də maraqlanmaq istəyəcəm. Çünki tutaq ki, mənim bir 15-16 yaşım var, ixtisas seçirəm və mənim bu sahənin gələcəyi maraqlıdır ki, mən təhsil aldım, praktika topladım və müəyyən bir mütəxəssis təcrübəsini qazandım. Bəs bu sahənin gələcəyi var? Deməli, əgər siz bizim taqvimimizə nəzər salsa, 60 il əvvəl kompüter haqqında heç məlumat yox idi. Bəli. Və ilk kompüterlər çıxanda o ancaq hesablama məsələlərini əhatə edirdi. Sürətli kompüterlərin meydana gəlməsi, həmçinin müxtəlif periferiya qurğularının meydana çıxması kompüterlərin müxtəlif sahələrdə tətbiq olunmasını mümkün edir. Bundan çıxış edilir, hər dəfə məlum olur ki, yəni biz günbəgün görürük ki, kompüterin tətbiqi daha geniş sahələri əhatə edir. Və bütün bu əhatəli məsələlərin kökündə, yəni onun bazasında dayanan iş kompüter maddələşdirilməsi işidir. Yəni kompüter maddələşdirilməsi olmadan
heç bir məsələni həll kompüterdən istifadə eləməklə heç bir məsələni həll etmək olmaz. Bu nöqteyi nəzərdən bu kompüter modelləşdirməsi nəinki bu gün aktual məsələdir. Bu yəqin ki zaman-zaman həyatın bütün sahələrini əhatə edəcək. Ona görə də ən aktual, ən perspektivli sahələrdən biri sayıla bilər. Bəli, yəni bu sahənin gələcəyi var deyə bilərik biz. Belə bir maraqlı sual da vermək istəyərdim ki, mən bu sahəni seçirəmsə, haralarda işləyə bilərəm bu sahə üzrə? Bayaq dediyimiz misallardan bildiyiniz kimi, birinci ilk növbədə söhbət elmi tədqiqat məsələlərindən gedir, mühəndis tədqiqatları olan yerlərdən gedir. O yerlərdə ki, bu və ya digər şəkildə görülən işin vizualizasiyası, onun simulasiyası tələb olunur. Bu, belə deyək, bazı və elmi istiqamətlərdir. İkinci digər, o daha çox istifadəçilərə yönələn bu müəyyən proqram əmtəkləridir, proqram məhsullarıdır ki, bunların içərisində oyunlardır, bunların içərisində həmin o simulatorlardır, trenajorlardır və ilaxın yardılmasıdır. O cümlədən proqramist kimi, çox vaxt proqramist adı ilə işə cəlb olunurlar, həmin o kompüter modelləşdirməsində məşğul adamlar. Bu, müxtəlif banclarda, müxtəlif məhsələrdə uçot sistemlərinin yaradılmasıdır, işin avtomatlaşdırılmasıdır. Bu tipli işlərdən söhbət gedir və bunların hamısında kompüter modelləşdirilməsi tələb olunur. Adı kompüter modelləşdirilməsi deyilməsə də, mahiyyət etibarilə orada kompüter modelləşdirilməsi həyata keçirilir. Bizim danışığımızdan və suallardan aldığım cavabdan belə anlayıram ki, kompüter modelləşdirmə həm də ortaya qoyulan məsələnin həllidir və yaxud da ki, hər hansı bir problemin həllidir. Bu məsələnin həll yolu necə olur? Yəni, məsələ ortaya necə qoyulur? Həll yolu, zamanı, nələr baş verir? Hansı proseslərdən və mərhələlərdən keçir? Deməli, əgər söhbət gedirsə elmi yönümlü, elmi tutumlu məsələlərdən. Bəli. Bu halda kompüter modelləşdirilməsi bunun bir mərhələsidir. İş oradan başlayır ki, sifarişçi öz problemi ilə bağlı müraciət edir. Bir qayda olaraq o müraciət edir mühəndislərə, rezəkçilara ki, bax, mənim belə bir problemi var. Misal üçün, necə bir? Məsələn, tutaq ki, söhbət gedir, bizim bir maketimiz var burada. Bu maketdə neft quyularından çıxan neftin çıxarılma prosesinin optimallaşdırmasından söhbət gedir. Yəni, məsələ necə qoyulur? Söhbət ondan gedir ki, hər bir quyunun müəyyən debiti var və nasosu elə tənzimləmək olar ki, o debiti uyğun olaraq nefti çıxartsın. Bunu tənzimləmək üçün müəyyən ölçmələr aparılır. Tutaq ki, bu mancanat dəzcahanda aparılan ölçmələr mühərrikin gücüdür. Çox böyük güc sərf olunursa, bu deməkdir ki, orada olan, quyuda olan yanacağı miqdarı çoxdur, neftin miqdarı çoxdur. Güc azdırsa, deməli, azdır. Bundan asılı olaraq mancanat dəzcahının tutaq ki, işləmə tezlərini tənzimləmək olar. Bu məsələn tezliklə o tənzimləmə arasında olan asıllığı riyacı olaraq yazırlar, sifarişinə uyğun olaraq. Bu olur prosesin riyazi modeli. Bəli. Bu prosesin riyazi modeli nə dərəcədə doğrudur, nə dərəcədə bu modeldən istifadə eləmək olar, tətbiq eləmək olar? Bax, bu məsələləri analiz eləmək üçün, bu məsələləri öyrənmək üçün ilk növbədə prosesin riyazi modeli qurulur. Riyazi model əsasında kompüter modeli işlənilir. Çünki bu riyazi modelə daxil olan parametrlərdən asılı olaraq çoxlu sayda hesablama aparmaq lazım gəlir və aparmış hesablamaları bir-biri ilə müqayisə eləmək üçün vizualizasiya tələb olunur. Bax, bu işi görmək üçün kompüter modelləşdirilməsi tələb olunur. Kompüter modelləşdirilməsinin işi ilə bilavasitə həmin riyazəçilər özləri məşğul ola bilərlər. Bir sıra hallarda isə ayrıca proqramist qrupu bundan məşğul olur. Yəni, proqramist qrupu kompüter modelləşdirilməsindən məşğul olur. Proqram işinin nəticəsində alınan nəticələr təhlil olunur. Və o təhlildən çıxış eləyərək, deməli, sistemin avtomatlaşdırmasına bağlı müəyyən artıq digər tədqiqatlı iş aparıla bilər. Yaxud da bu nəticələrin vizualizasiyasına bağlı müəyyən işlər aparıla bilər. Sifarişçiyə göstərilə bilər ki, nəticələr belədir, sizi qanun eləyir, eləmir. Bu işi görmək üçün bilavasitə proqramist işini rezəkçilər özləri yerinə yetirə bilərlər, yaxud da müəyyən proqramist qrupu cəlb edə bilərlər. O cəlb olunan proqramist qrupu, bayaq dediyimiz kimi, yəni kompüter modelləşdirməsindən bağlı olan mütəxəssislər olurlar və onlar da kifayət qədər səviyyəli bu rezəkçilərlə bircə danışa bilən, bircə məsələlərə başa düşə bilən adamlar olmalıdır. Yəni bu
Son nəticədə bax, bu proses belə gedir. Deməli, sifarişdən proqram məhsuluna qədər olan hissəsi var. Onun hissəsində kompüter modelləşdirməsi müəyyən yer tutur. Bəli. Yəni bu kompüter modelləşdirməsi bu uzun bir mərhələnin bir hissəsidir. Bir hissəsidir. Doğru anladım. Bəs bu avtomatlaşdırmaya nə qədər təsir eləyir? Əgər son nəticədə prosesin avtomatlaşdırılması tələb olunursa, onda kompüter modeli əsasında periferik qurğuların idarə olunması problemi meydana çıxır. Deməli, faktik olaraq periferik qurğuların da kompüter modelləşdirilməsi sahəsində olan mütəxəssislər olmalıdır. Elektronika sahəsində işləyən mütəxəssislər var ki, onlar faktik olaraq kompüterdən verilən komanda əsasında periferik qurğuları idarə edirlər. Bunlar da kompüter modelləşdirilməsindən məşğul olan mütəxəssislərdir. Deməli, alınmış nəticələrdən, layihənin nəticəsindən asılı olaraq, periferik qurğuları idarə edən proqramlar işlənilir. Yəni, kompüter proqramları işlənilir, bunda kompüter modelləşdirilməsində məşğul olan mütəxəssislər edirlər. Və həmin proqramlar artıq bizim bildiyimiz kompüterlərdə yerləşdirilmirlər. Qurğuların özlərinə üçün yaradılmış xüsusi prosesorlarda yerləşdirilirlər və o prosesorla vasitəsilə prosesləri avtomatik idarə edirlər. Mən sizə verdiyim suallardan kompüter modelləşdirmə ilə bağlı müəyyən məlumatlar aldım. Amma belə anlayıram ki, kompüter modelləşdirmə ilə bağlı məlumat çoxdur və sözün tam səmimi mənasında bu iş mənə biraz çətin gəldi. Yəni, bizim danışdığımız məsələnin, yəni problemin ortaya qoyulması, onun riyazi həlli, daha sonra onun modelləşdirilməsi və sonda avtomatlaşdırılması. Bu iş həqiqətən də bu qədər çətindir. Yəni, bunun heç bir asan tərəfləri yoxdur. Mən sizi qorxulmaq istəmirdim, təbii ki. Deməli, kompüterin modelləşdirilməsi bir adamın öhdəsinə düşən iş deyil. Bəli. Və bir qayda olaraq bu işlə məşğul olan, bayaq dediyim o predmet sahəsindən başlayaraq avtomatlaşdırmağa qədər müxtəlif mütəxəssisləri əhatə edir və bu sahədə müxtəlif adamlar işləyirlər. Bir qayda olaraq kompüterin modelləşdirilməsində məşğul olan adamlar, onlar kollektivdə işləyirlər. Və heç də onların hamısı eyni işlə məşğul olmur. Hərəsi bir məsələni bilir. Ona görə də kompüterin modelləşdirilməsində məşğul olan, elə digər sahələrə də bu aiddir. O kollektivdə işləyən adamlar. Hərəsi bir istiqaməti bilirlərsə, digər onlara lazım olan istiqaməti öz iş yoldaşlarından soruşub çox rahatca öyrənə bilirlər. Yəni öz dünya görüşü olan, o sahədə bazı bilirləri olan adamlar konkret məsələlərin həllində həmişə öz həmkarlarından kömək ala bilirlər. Bu nöqtəyə nəzərdən kompüter modelləşdirilməsi, bayaq dediyimiz kimi, bütün bu məsələlərin hamısını əhatə eləməli deyil. Konkret istiqamətdə müəyyən bilirlər əldə olunur, məsələ həll olunur. Bir sıra hallarda bu və ya digər söhbət elm tutumlu işlərdən gedirsə, yerinə yetirilməsinə bir neçə il tələb olunur. Yəni o müddət ərzində hətta həmin mütəxəssislər, istər riyaziyyatçılar olsun, istər proqramistlər olsun, istər mühəndislər olsun, əlavə biliklər əldə edirlər. Yəni, məlum olur ki, məsələnin həll edilmə mərhələsində, gedişində bir sıra biliklər çatmır. Dünya elmində biliklər varsa da, işin yerinə yetirilməsi zamanı o bilikləri əxs eləmək lazım gəlir. Və birlikdə, ayrı-ayrılıqda bu bilikləri əldə edirlər. Yəni, kompüter modelləşdirilməsi elə bir əcdaha deyil ki, biz ondan qorxub qaçaq. Yəni, elə də çətin deyil əslində. Elə də çətin deyil. Yəni, riyaziyyatı bilən, yəni, riyaziyyat bilən sözünü deyəndə çox vaxt riyaziyyat sözündən nə üçünsə qorxurlar. Bizim ətrafımızda olan elə hadisə yoxdur ki, o riyazi məntiqə tabi olmasın. Və biz bir sıra hallarda o məntiqdən riyaziyyatın adını çəkmədən istifadə edirik. Riyaziyyatın adı gələndə nə isə qorxurlar və deyirlər ki, bəs bu riyaziyyat ağır sahədir. Bizim bildiyimiz bütün qanun uyğunluqlar, bütün məntiqi nəticələr hamısı faktik olaraq riyazi fundamenti əsaslanır. Biz onların adını riyaziyyatın adından bağlamasaq da gündəlik həyatımızda biz bu bilgilərdən istifadə edirik. Ona görə də riyaziyyatı sevən, riyaziyyatı başa düşən və riyaziyyatı öyrənməyə qorxmayan adamlar çox rahatlıqla kompüter modelləşdirilməsini öyrənə bilərlər, bu peşəyə yerlənə bilərlər, bu sahədə işləyə bilərlər.
Mən bu sahəni həm də dizayner sahəsi ilə oxşar hesab elədim. Çünki istənilən halda orada da bir vizuallaşma var. Və vizuallaşma varsa, bu adam da hər hansı bir tutaq ki, binanın dizaynını eləyirsə və yaxud da ki, mənzilin və yaxud da ki, hər hansı bir avtomobilin də dizaynını eləyirsə, o həm də orada bir riyazi həll yolu ortaya qoyur. Bu doğru oxşarlıqdır, yoxsa? Mən deməzdim ki, bu doğru oxşarlıqdır. Deməli, dizayner faktik olaraq bu və ya digər görünüşlə bağlı müəyyən tələbləri irəli sürür ki, belə olsa yaxşı olar, belə olsa tamaşçıların zövqünü oxşar. Zövq baxımından daha çox, bəli. Amma lap elə dizayn bir sıra hallarda tehlikada konstruksiya nöqtə nəzərdən başa düşülür ki, dizayn etmək, onun konstruksiyasını vermək deməkdir. Kompüter modelləşdirilməsi faktik olaraq o həmin ideyalar istər, dizayn ideyası olsun, istər, konstruksiya ideyası olsun, bunların kompüterdə realizasiyasından ibarətdir. Əgər siz belə fikir versəz, o dizayn işi ki deyirsiniz, o dizayn işini görmək üçün hətta kompüter proqramları tərtib olunur. Yəni, kompüter modelləşdirilməsində məşğul adamlar dizaynerlərin işi üçün proqram təminatları cəlbləri, paintbrush var, müxtəlif dizayn proqramları var, şəkil proqramları var və ilaxın. Kompüter modelləşdirilməsində o söhbət vizualizasiyadan gedirsə, vizualizasiya təkcə dizaynı əhatə eləmir. Vizualizasiya həm də bu və ya digər asıllıqları göstərmək üçün, tutaq ki, əgər elmi tutumlu proqramlardan söhbət gedirsə, onda bu və ya digər kəlmətin bir-birinə asıllığını qrafik şəklində ekrana çıxardıb baxmaq istəyirlər. Burada dizaynerlik məsələ yoxdur. Yəni, burada demək olar, bu qrafikdə hansısa əyrini qırmızı rəydə çıxar, göy rəydə çıxar. Bu dizayn münasibəti ilə şəkillərdə, hansısa tərtib baş şəkillərində, o cümlədən saytlarda olan dizayn məsələsi bir-birinə fərqlənir. Və bütün hallarda kompüterə modelləşdirilməsində məşğul olan adam sifarişini dediyini yerinə yetirir. Əgər deyirsə ki, bax, mən istəyirəm ki, belə bir şəkil, elə bir sayt düzəldəsiniz ki, o saytda bizim məsələ haqqında müsbət fikir yaransın. Orada ekranın sağında, solunda hansı rənglər olsun, necə dəyişsin, və ilaxır. Bu, dizaynerin qoyduğu tələblərdir ki, bu tələbləri kompüter proqramisti yerinə yetirir. Yəni, kompüter modelləşdirilməsi, ya kompüter vizualizasiyası deyiləndə, söhbət o rənglərin seçilməsindən getmir, o rənglərin o deyilən şəkildə ortaya qoyulmasından getmir. Yekunda bu sahəyə gəlmək istəyən birinin sizdən ala biləcəyi tövsiyə nə olardı? Ta ki, yenə dediyim kimi, mən bugün sizə bütün ünvanladığım sualları bir abituriyentin yerinə verirəm və mən bu sahəni seçmək istəyirəmsə, bu sahədə biliyi, təcrübəsi olan biri kimi nə tövsiyə verərdiniz? Deməli, bəyat dediyimiz kimi bunun müxtəlif aspektləri var. Əgər söhbət elmi tutumlu məsələlərlə bağlı kompüter modelləşdirilməsindən söhbət gedirsə, tövsiyə olunardı ki, bu adam dərinə riyaziyyatı öyrənsin, riyaziyyatın bütün sahələrini təbii ki. Yəni, mən riyaziyyatın bütün sahələri deyəndə orta məktəb səviyyəsində riyaziyyatdan danışıram. Ali məktəbdə lazım olan bilikləri verəcəklər olaraq, o kompakt şəkildə. Riyaziyyatı öyrənsin, o cümlədən riyazi məntiq öyrənsin, bu da yəqin ki, informatikada tədris olunur. Həmçinin xarici dili öyrənsin, çünki lazım olan ədəbiyyatlar xarici dildə yazılır, əsasən. İngilis dilində olur. Əgər söhbət dar mənada peşə almaq istəyirsə, yəni dar mənada hansısa dizayn proqramları düzəltmək istəyirsə, yaxud da müəyyən oyun proqramları düzəltmək istəyirsə, yəni bu nöqtəyi nəzərdən kompüter modelləşdirilməsi ilə məşğul olmaq istəyirsə, o adamlar yenə də ola bilər ki, bir qədər az səviyyədə, bir də zəif səviyyədə yeni riyaziyyat öyrənməlidir, məntiq öyrənməlidir. Gedib bu sahədə öz biliklərini artırmalıdır. Qalan məsələ, mən yenə sizi qorxulmaq istəmirəm, amma riyaziyyatla məşğul olmaq yaxşı sağlamlıq tələb edir. Ona görə də kompüter modelləşdirilməsi ilə məşğul olmaq istəyən adamlar, uşaqlar, tələbələr öz sağlamlıqlarının qeydində qalmalıdırlar. Müntəzəm olaraq təmiz havada olmalıdırlar. Yəni, fiziki sağlam olmayan adam belə ağır riyazi layihələrlə, kompüter modelləşdirilməsi ilə çətinliklə məşğul olar.
Mən tövsiyə edirəm ki, həm sağlamlıqları qorunsun, həm də ki, riyazi bilikləri artırması istiqamətində həmişə çalışsınlar. Mən sizə çox sağ ol demək istəyirəm ki, bu sahə ilə bağlı olan bu cür elmi məlumatları və real nümunələri bizimlə paylaşdınız. Ola bilər ki, mən bu sahəni seçmək istəsəydim, mən çəkinərdim bu sahədən. Bu da ondan bağlıdır ki, mən riyazi biliklərim sözün doğrusu bəlkə də qənaətbəxş deyil. Amma ki, mən özüm də şəxsən tanıram, belə insanlar var ki, məktəb vaxtından riyaziyyat və riyazi bilikləri yüksəkdir, riyaziyyat fənnini daha çox sevirlər və onlar yəqin ki, bu sahəni seçməkdə onlar daha çox uğurlu ola bilərlər. Bir daha bu ətraflı şəkildə məlumatları, bilikləri və öz şəxsi təcrübənizi və tövsiyənizi bizimlə paylaşdığınıza görə sizə çox sağ olun. Mən də şadam ki, sizinlə bu barədə belə ətraflı danışdım. Ağdağ gips kartonun üstünlükləri maksimum elastikdir, yüksək müqavimətə malikdir, tavan və ara kəsmələrdə güvənlə istifadə olunur. Ağdağ natural gips karton löfələri, Mətanət A şirkəti yazılı zəmanət verir. Hər səhər hamamda bu qədər əlləşəcəksinizsə, onda day nə oldu? Old Spice'ın Grustik dezodorantı ilə günə dərhal başlayın. Bugün işte vəzifəmi iki dəfə qaldırıblar və hələ heç gün orta deyil. Almanya'da bir nömrə olan Ariel Pot suyucu vasitəsi indi Azərbaycanda. Yeni Ariel hamısı birində Pots'da sizə lazım olan hər şey var. Dərindən təmizləyir, çətin ləkələri aradan qaldırır, təravətləndirir və paltarlarınızı parlaq edir. İnqilabi hamısı birində təmizləyir. Hər zaman uşaqlardan uzaq saxlayın. Ah, Excellence Krem Boya. Hamıya salam. Fikir verirsiniz. Bu ki ah saçlardır. L'Oréal Paris'ten Excellence Krem Boya. Evvel ve sonranı görmeye hazırsınız. 100% ah saçlarının boyanması ve dolgun davamlı renk. Mən çok hoşbəxtəm. Bum. Mən bundan danışıram. Biz buna layıqik. Günün her bir vaxtında təhlükə var her adımda. Sərtlərə mikrob ve bakteriyalar. Çölden eve siz geldiniz. PureSense sizin seçiminiz. PureSense mikropsuz elleriniz. Güvendedir bütün aileniz. PureSense antibakteriyal. Sevdikleriniz güvenli ellerdedir. Bu yayınız Elvan rənglər satacaq. Bu yay özünüzün və evladınızın velosipedi olacaq. Çünki yalnız Sezamdan istənilən ölçüdə velosipedi ilkin ödənişsiz və komissiyasız ayda cəmi 12 manatdan 31 manata dək ala bilərsiniz. Gələcək velosiped sürərlərindir. Siz də bu gələcəyə qoşulun. Tıxaclara son qoyun. Sağlam həyata hədiyin. İstənilən ölçü, rəng və təyinatlı qadın və kişi üçün velosipedləri yalnız Sezamdan heç bir ilkin ödəniş etmədən ayda cəmi 12 manatdan 31 manata dək alır. Tələsin. Ətraflı məlumat üçün 077 476 0034 WhatsApp nömrəsində zəng və mesajlarınızı gözləyirik. 077 476 0034. 3 hərəkətlə fili soyuducuya necə yerləşdirmək olar? 1. Qapını açırsınız. 2. Fili qoyursunuz. 3. Qapını örtürsünüz. Bəs 5 hərəkətlə kondisioner necə almaq olar? 1. Sezama zəng edirsiniz. 2. Kondisioner seçirsiniz. 3. Sifariş edirsiniz. 4. Ayda cəmi 38 manatdan ödəyirsiniz. Bax belə, asan və sərfəli. Hə, 5. Fili soyuducudan çıxardırsınız. Daha ətraflı məlumat üçün 070 238 22 88 WhatsApp nömrəsində zəng və mesajlarınızı gözləyirik. 070 238 22 88. Seçim qarşısındasan,
Ucuz taksitle keyfiyetli moped aktarırsan, o zaman Kuba Xpos mopedini seç. Türkiye istihsalı mopedler sizin hayat tarzınızı değişecek ve yolda eminlik bahşedecek. İş aktarırsızsa Xpos burada da kömeğinize gelecek. Sürücülük vesigesi ve qeydiyyat nömrəsi tələb etmeyen Kuba Xpos mopedleri indi sezamda ayda cəmi 150 manata. 100'e cəmi 2 litr yanacak sərfiyatı. 190 kilo yük kaldırma kabiliyeti. Büyük teker. Bütün bu özellikler Kuba Xpos'u şerhsiz lider edir. Keyfiyeti diller ezberi olan Xpos mopedi indi sezamda ayda cemi 150 manata. Suallarınız yaranarsa 077 476 0032 WhatsApp nömrəmiz xidmətinizdədir. 077 476 0032. What are you doing? Awesome's what I'm doing. Awesome camera, long lasting battery life. Mənə böyrək çayı, arıqladıcı çay və immunitet çayı verin. Yaxşı, onda mən sizə... Hər çayı istəmirəm. 100% təbii, ziyansız çay verin. Qiyməti münasib, keyfiyyəti yüksək olsun. Aha. Təsirli olsun. Yaxşı. Çox şey istədi. Yox, siz sadəcə Herbaflora istədiniz. Təbii, təsirli, zərərsiz, qiyməti münasib Herbaflora məhsulları. Müalicəvi çay alarkən filtr sayı çox, keyfiyyəti yüksək olanı seçin. Herbaflora ilə təbiət hər kəs üçün əl çatandır. Bitki çay alarkən Herbafloranı soruşun. Qəbul imtahanlarında az bal toplananlar üçün əla fürsət. Belə ki, Zəfər Xaricdə Təhsil Mərkəzi qəbul imtahanlarında az bal toplayan və ya istədiyi ixtisasa qəbul ola bilməyən abituriyentləri tək attestatla heç bir imtahan vermədən Türkiyənin dövlət və özəl universitetlərinə qəbulunu təşkil edir. Məlumata əsasən, bu universitetlərin diplomları Azərbaycanda 100% tanınır. Xüsusi olaraq bölgədə yaşayan abituriyentlər Bakıya gəlmədən onlayn konsultasiya və ixtisas seçimində iştirak edə bilər. Əziz abituriyentlər, az bal toplamısınızsa məyus olmayın. Attestatınızı gətirin, Türkiyənin özəl və dövlət universitetlərində təhsil alın. Biz 16 ildə ailəliyik yoldaşımdan. 16 il içində bir-birimizi həqiqətən çox sevirik. Sadəcə olaraq ailəmizdə bir əskiyimiz var idi, o da övlad həsrəti idi. Bizim möcüzəli bir doktorumuz Enora xanım sayəsində hal-hazırda 24 həftəlik hamiləyəm və çox xoşbəxtəm. Ailəmizin tam olması üçün çox az bir vaxt qalıb. İnşallah ki, mənim bu dadacağım sevinci istərdim ki, bütün kimlərin ki ailəsində o körpə səsi yoxdur, ona həsrətdilər. Hamıya nəsib olsun inşallah. Buradan bütün xanımlarımıza səslənirəm. Gəlsinlər bura, Nura xanımın yanına. İlk öncə yani onun o pozitivliyi, onun o gözəl siması inanın ki, yani buradan heç getməyə qoymayacaq. Allah hamıya bu gözəl, şirin faydan nəsib eləsin. Umudunuzu kaybetməyin. Anne olmak bir hayal değil, size yakın olan gerçektir. Ey Nergiz, bu oğlan səbətini qoyub getdi. Sən isə sərinlənmək istəyirsən. Elə indi götür bunu səbətdən. Oo! Hərarət anında, Sprite yanında. Sprite. Salam, mən məşhur alim Nikola Tesla'yam. Hamınızın yaxşı tanıdığı və maksimum qənaiyyətli avtomobil elə mənim adımla bağlıdır. Bu dəfə isə sizə yeni ixtiram, Tesla kondisionerlərini təqdim edirəm. Baxın, maksimum qənaiyyətli, maksimum keyfiyyətli Serbiya istehsalı Tesla kondisionerləri. Yalnız klas mağazalarından bu kondisioneri ilkin ödənişsiz, ayda cəmi 45 manatdan ala bilərsiniz. Beləliklə siz həm aylıq ödənişlərdə, həm də elektrik enerjisinə qənaiyyət eləyəcəksiniz. Tələsin! İstilər başlamamış düzgün seçim eləyin. Suallarınız yaranarsa 077 476 0031 WhatsApp nömrəmdə zəng və mesajlarınızı gözləyirəm. 077 476 0031. Gəlsinlər doğmalar və dostlar, açılsın süfrələr, masalar, qorxutmasın kirli mətbəxlər. Qablardan yenə
Kristalix. Parlaq performansı siz de sınayın. Bəzi yeməkləri birlikdə hazırladıqda daha dadlı olur. Bir az xoşbəxtliyə əlavə edin, sevgi qatın, bir az da əyləncə. Və nəhayət zövq alın. Çünki Nutella hər zaman dad gətirir. Nutella, birlikdə olmaq gözəldir. Tide Wow çox təmiz eksperimentini təqdim edir. Pəncərəni nə təmizləyir? Əski ilə. Ləkə getmədi üstündən. Əlbəttə ki, getməz. Çünki sizdə Tide Pots hamısı birində yoxdur. Dərindən təmizləyir, ləkələri aparır və parlaqlıq effekti yaradır. Necədir? Bu kağ apaqdır. Hər zaman uşaqlardan uzaq saxlayın. Bir jilet buluyuç ilə 10 dəfəyə qədər təraş edə bilərsən. Oba! Sınıyaq. Sınıyaq. Məhməd özünü bir buluyuç ilə 10 fərqli gündə qırxacaq. Buluyuçun yüksək keyfiyyətli 3 aralı ürgücü var. Ona görə də 10 dəfəyə qədər təraş edə bilərsən. 10 dəfə? Əla, özü də tərtəmiz. Həm də sərfəlidir. Jilet buluyuç ilə keyfiyyət sərfəlidir. Nərimanov metrosuna 5 dəqiqəlik məsafədə, 21 hektar yaşıl ərazidə modern üslublu binalar, şəxsi bağçalı mənzillər və daha çoxu. İllik 6%-dən başlayan kreditlə siz də yeni yaşam tərzinə qovuşun. City Garden Nərimanov. Ətraflı Ulduz 1544. Universitetə qəbul olmaq hər bir abituriyentin ən böyük arzusudur. Amma düzgün ixtisas seçimi də bu arzu qədər vacib amillərdən biridir və düzgün ixtisas seçimində şəxsən mənim fikrimcə diqqət etməli olduğumuz məqamlardan biri hansı sahəyə marağımızın olmasıdır. Yenə də bu sahədə daha peşəkar birindən tövsiyə almaq məqsədi ilə 18 illik peşə təcrübəsi olan mühasibatlı xidmətləri üzrə şirkət rəhbəri Ramin Ramazanov ilə danışmağa gəlmişik. Ramin bəy, bu sahəyə necə gəldiniz? Əslində, bu sahəyə gəlməyimin çox maraqlı tarixçəsi var. Yəni, sırf təsadüf nəticəsində olub. 1997-ci ildə biz, yəni, ilk öncə yəni, bundan başlayayım ki, əvvəl mənim həvəsim sırf bu sahəyə olmayıb. Mənim yəni, məktəb baxdım. Mən məktəb baxdım, bəli. Mən çox maraqlı idim Azərbaycan dili və ədəbiyyat sahəsində. Hətta olimpiyadada, yəni ölkə üzrə birinciliyi də qazanmışdım və gələcəkdə də fikirləşirdim ki, yəni bu istiqamətdə gedim. Amma bildiyiniz kimi o 90-cı illər çox ağır dövrlər idi. Ona görə belə bir araşdırma apardım ki, hansı sahəyə getsəm mən daha tez pul qazana bilərəm. Və ətrafımdakılardan az da olsa məlumat ala bildim ki, bu yəni iqtisadiyyat sahəsini seçsəm, mən istədiyimə daha tez nail ola bilərəm. Ona görə qərar aldım ki, ikinci qrup gedirdi o vaxtı və mən bu sahəyə imtihan verim. Uzun illər təhsil aldınız, uzun illər də təcrübəniz var. Niyə hələ də bu sahədəsiz? Niyə də hələ bu sahədəyim? Əslində, bu sahəni yəni, sevmək lazımdır. Sevməsən, bu sahədə sizə çox monoton və yəni, can sıxıcı görsənəcək. O səbəbdən də illərdir bu sahədəyim, amma heç yəni, dəyişməyi də fikirləşmirəm. Çünki mühasib ixtisasını seçərsən tək, yəni əslində biz o vaxtı fikirləşməmişdik, bunu seçmişdik. Amma insan özü daxilində xarakterdə, yəni mühasib olmalıdır. Əks təqdirdə bu sahədə işləyə, yəni bilməyəcəksiniz. İndiki vaxta baxanda əvvəllər çox çətin idi. İnsanlar hara getdiyini bilmirdi. Hara düşərəm prinsipini, yəni universitetə imtahan verirdilər. Məsələn, adi bir şeydir ki, bizim yəni üç qrupun birləşməsinə patok deyirdilər. O vaxtı bizdə təxminən bir 100 nəfərə yaxın tələbə var idi. Bəli. Amma sonradan mən bir araşdırma elədim və məlum oldu ki, ümumiyyətlə bu 100 nəfərdən ən yaxşı halda 15 öz sahəsi üzrə işləyir. Çünki hamı təsadüfən gəlmişdi, yəni seçim olmuşdu. Amma indi şuralara mən fikir verirəm, yəni müasir tələbələrə. Onlar artıq gəlməmişdən qabaq bir araşdırma edirlər, hansı sahəsini yəni seçdiyini bu yəni bəlli olur. Bu çox yaxşı aldı əslində. Çünki insanlar boş yerə vaxt itirmirlər. Artıq yəni öz sahələrini bunlar ödəyir.
90-cı illərdə ən çox hansı sahələr məşhur idi? Yəni indi bilirik hansı sahələr məşhurdur. O illərdə hansı sahələr məşhurdur? O illərdə ən çox, yəni mən belə deyim, nəyim ki, banklarda iş tapmaq daha rahat idi. Ona görə də hamı fikirləşir ki, ən yaxşı istiqamət budur. Amma gəldi imtihan verəndə, deməli, bilirdi ki, o vaxt ancaq bu sahənin iki ən yaxşı ixtisasını işitmişdir ki, beynəlxalq iqtisadi münasibətlər və maliyyə. Gəldi, o vaxtda indi kimi deyildi və gedib imtihan vərəqələrini, yəni hara qəbuna bağlı siyahını elə yerindəcə biz doldururduq. Orada, deməli, birinci bölməni doldurduq beynəlxalq iqtisadi münasibətlər, ikincisi maliyyə, üçüncü gəldi baxanda, baxdıq ki, yazılıb münasibət çoxdur və audit. Bunu heç vaxt eşitməmiş, yəni bilməmiş və dedi ki, yaxşı, bunu qeyd eləmirik, biz bunu bilmirik nədir. Elə bunu demişdi ki, sən demə arxada bir xanım, yəni bizə qulaq asılmış, dedi ki, oğul, mən tövsiyə edirəm ki, o sahəni seçəsiz, onu da qeyd eləsiz. Mən özüm artıq 25 ildə baş mühasib işləyirəm və bu sahə isə çox şey verir. Və bu sahə qədər işi rahat yəni, tapmaq üçün bir sahə yoxdur bu universitetdə. Həqiqətən də onun dilləndə yəni, həqiqət var idi. Elə oldu ki, təsadüfən elə onu qeyd elədi və gəldi də o ixtisasa yəni, düşdük. Ondan sonra mənim artıq həm bakalavr, həm magistr ixtisasımızı mən bu sahə üzrə yəni, davam elədim. Mən əslində bu sualı bir abituriyentin və ya bir məktəblinin yerinə verirəm. Bu sahəyə necə gələ bilərəm? Siz necə mühasib ola bilərsiniz? İlk növbədə burada fikrimcə ali təhsil çox önəmlidir. Düzdür, yəni işləyənlərin içində... Vacibdir, önəmlidir? Yox, mən düşünürəm, bu vacibdir. Çünki baza artıq orada formalaşır. İstənilən halda sizin mühasibat uçu, yəni öz ixtisasınızı bitirən şəxsinin və ya o ixtisası bitirməyib, lakin mühasib işləyən şəxsin arasında həmişə 1-0 siz öndəsiniz. Çünki bu sizin ixtisasınızdır və siz ondan daha çox təhsil almışsınız. Niyəsə mənə elə gəlir ki, məhz mühasibat sahəsində təcrübə daha çox önəmlidir və təcrübə də işləyərək formalaşır. Yəni, bunun üçün uzun illər təhsil almaq, yoxsa işləyərək bir çox proqramlar, kurslar, təcrübə proqramlarına qatılmaq, yəni bir abituriyent hansılara daha çox önəm verməlidir? Əfsus olsun ki, bunlar bir-birindən ayrı yəni, mövzu ola bilməz. Çünki təcrübə... Praktikasız nəzəriyyə, nəzəriyyəsiz praktika yoxdur. Əslində, birin bilməsə, siz işiniz yəni, yarımçıq olacaq. Tam bütün şəkildə siz fəaliyyət göstərə bilməsiniz. İstənilən halda siz digərlərindən geri qalmış olacaqsınız. Bir sözlə desəm, mən mühasib olmaq istəsəm, ali təhsil vacibdir. Daha sonra nələr etməliyəm ki, mən mühasib ola bilim? Fikrimizə ali təhsildən sonra, bu 4 il müddəti hansı ki bu tələbə təhsil alır, artıq bu tələbə adını qazandı. Öz üzərində işləməlidir ki, müəyyən sertifikatlar və biliklər var ki, onlara yelənsə, artıq universiteti bitirəndən sonra onu iş tapmağı daha rahatlaşır. Yəni, o asanlıqla iş tapa bilər. Bura, məsələn, biz tövsiyə edərdik ki, bu tələbənin yüksək Excel bilikləri, beynəlxalq sertifikata malik olması, öz üzərində işləməsi, pulsuz təcrübə proqramlarına qatılması və yaxud da mütəxəssislərdən daimi olaraq tövsiyə alması burada çox böyük rol oynayır. Eyni zamanda onu da demək istərdim ki, hər hansı bir abituriyent və yaxud da yəni tələbə bu ixtisasla bağlı hər hansı bir sualı varsa, yönləndirməkdə problem yaşayırsa, mən nələri bilməliyəm, nələri öyrənsəm, mən daha tez iş tapa bilərəm, şəxsən mənə müraciət edə bilər bu ilə bağlı. Şəxsən hansı ki, dəfələr yəni, onlarla tələb olub ki, ikinci, üçüncü kursda oxuyan bizə müraciət eləyir və biz onları hansı suallara cavab tapmaq istəyirlərsə, biz onu yəni, cavablandırırıq. Digər bir nüans isə burada, universitetdə yaxşı təhsil alan tələbə artıq bizim o dövrümüz deyil qeyd edir. Artıq şirkətlər özləri maraqlanırlar ki, hansı tələbə daha yaxşıdır, daha yaxşı özün göstərir və onları artıq 3-cü, 4-cü kurslardan onlar ödənişli və ya ödənişsiz təcrübə proqramlarına cəlb edirlər. Hansı ki, universiteti bitirəndən sonra artıq onlar işlə təmin olunmuş olurlar. Və bu praktika bizim şirkətdə də var. Yəni, onu da danışa bilərəm ki, bu necə oldu bu hadisə. Məsələn, biz 4 nəfəri biz 3-cü kursdan, bəli. Bizim əməkdaşlardan həmçinin bu universitet müəllimləri də var. Və onlar maraqlandırır ki, tutaq ki, bir neçə tələbə var ki, onlar daha savadlıdır və özlərinin dərslərdə daha yaxşı göstərirlər. Və biz 3-cü kursdan onlara yəni, təklif elədik ki, gəlin, vaxtınız olduqca gəlin, arada təcrübə keçin və bu il artıq, bu ilin yanvar ayında onlar daha arzu olaraq gəldilər. Vaxtları olduqca, imtihan vaxtı, yəni imtihan vaxtına çıxmaq şərtində nə qədər imkanlar olub gəldilər və iş elə gətirdi ki, artıq istehsalat təcrübəsində də universitet yəni, bizim şirkətə yönləndirdi onları.
Onlar artıq baxdıq ki, həqiqətən artıq bizdən də oldu ki, əməkdaşların yer dəyişməsi oldu və yaxud da şirkət böyüdü. Elə bir hal gəldi çıxdı ki, biz onları artıq işə götürdük. Siz təsəvvür edin ki, bu bir tələbə üçün böyük bir uğurdur. Aslında o universiteti qutaranda artıq iş yeri olan bir müasir kimi. Yəni bir yəqin ki, abituriyentləri də, bəlkə tələbələri də bu sual maraqlandırır, özləri də araşdırıblar bu barədə. Hər bir sahənin gələcəyi perspektivi düşünülməlidir. Mühasibatlıq sahəsinin gələcəyi və ortalama əmək haqqısı. Ortalama əmək haqqı, yəni gəlin yəni minimaldan başlayaq. Mühasib köməkçi kimi işə başladıqda ən aşağısı minimal əmək haqqını bunlar alacaqlar. Amma getdikcə əmək haqqının artma şansı çoxdur. O da yenə öz üzərində çalışmaqdan asılı. Əslində bizim sahəni mən həm də bu bambuk ağacının böyüdülməsinə yəni bənzədirəm. Çünki ola bilsin ki, biz ona su veririk və o uzun müddət sonra öz bəhrəsini verir. Burada da öz tutaq ki, bir il, iki il onun bəhrəsini görməyə bilərsiniz, öz üzərinizdə işləyə bilərsiniz. Amma ondan sonra yaxşı kariyer qura bilərsiniz. Və o da sizin burada kariyerada fərqlidir. Yəni mühasibin də əvvəlcədən öz seçimi olmalıdır ki, bu öz karyerasını harada davam etdirəcək. Bu mühasib kimi qalacaq, yoxsa gələcəkdə sərbəst mühasib olmaq istəyir, auditor olmaq istəyir, maliyyə nəzarətçisi olmaq istəyir, yoxsa fikri baş mühasib və yaxud da maliyyə direktoru olmaqdır. Ona görə də öz planlarını sırf ona əsasən qurmalıdır. Əmək haqqı məsələsinə gəlincə isə yenə də minimal əmək haqqından başlamış. Mən düşünürəm ki, elə baş mühasiblər var ki, hazırda 5-7 min əmək haqqı alan baş mühasiblər də var ölkədə və bu digər sahələrə baxanda kifayət qədər yəni böyük rəqəmdir. Hansı ki, bu səviyyəyə çatmaq üçün düşünürəm bir insanın yenədir, onun bazarlarından asılı olaraq bir 5-7 il vaxt sərf eləsə, o bu əmək haqqına yəni öz üzərində işləsə, müvafiq sertifikatları olsa, yəni digərlərindən fərqlənəcək, digərlərinin bilmədiyi bir bazarları olsa, bu əmək haqqıya 5-7 il ərzində çata bilər. Biz 90-cı illərdən danışdıq. 90-cı illərdə siz bu sahəni tam təsadüfən seçmişdiniz. Amma ki, indi 2022-ci ildə bu sahəni seçmək istəyən abituriyent bu sahənin gələcəyi ilə bağlı perspektivləri düşünür. Nədir onlar? Gələcəyi barədə onu deyə bilərəm ki, əslində düzdür, bu artıq bu fikir çox yayılır ki, bir müddət sonra mühasiblərə ehtiyac olmayacaq. Bu fikirlə həm razıyam, həm yox. Çünki gələcəkdə bəli, ola bilsin ki, mühasib operator, yalnız texniki işləri görən mühasiblərə ehtiyac olmaz. Amma o düşünən beyin, yəni bazarlı analiz etməyi bacaran mühasiblərə həmişə ehtiyac olacaq. Bu həm də yəni texnologiyanın inkişafı ilə bağlıdır. Eyni zamanda bunu demişdən bir söz edeyim ki, bizim bu mühasibatın avtomatlaşdırılması sahəsində bir layihəmiz var. Bu onlayn mühasibat sahəsində ölkədə ilk belə layihədir və dövlət tərəfindən təsdiqlənib. Bu hesabat az layihəsidir ki, hansı ki Kobiyə bizə dəstək verib, yəni startup şadatəməsi verib. Bu mühasibatın avtomatlaşdırılması ilə bağlıdır ki, bu layihə hesabına mühasiblərin işi inşallah gələcəkdə yəni bir neçə dəfə rahatlaşır. Ən azı 10 dəfə rahat olacaq. Bir çox əməliyyatı mühasibin əvəzinə artıq proqram yerinə yetirir. Yəni artıq dövrə bir dövrə gəlir ki, əvvəlki mühasiblə indiki mühasibin iş şərtləri, prinsipləri dəyişib. Və bu da avtomatlaşma ilə bağlıdır. Elə buna görə bu sualı soruşdum ki, yəni gələcəkdə avtomatlaşdırmanın davam etdiyi bir vaxtda mühasibin peşəsinə ehtiyac böyük olacaq yoxsa yox? Cavabı aldıq əslində. Ehtiyac olacaq əvəzində, lakin peşəkar mühasiblər. Peşəkar mühasiblər. Ramin bəy, mənə ən çox maraqlandıran sual bir mühasibin günü necə keçir? Bir mühasibin günü. Ümumiyyətlə, hər bir mühasibdən soruşsa ki, burada gün ərzində yadınızda qalan anlar hansıdır, onlar ancaq işə gəlmə anını və getmə anını yadına saxlaya biləcəklər. Çünki gün ərzində o qədər məşğul olurlar ki, artıq yadlarında heç nə qalmır. Hətta elə vaxt ola bilər ki, bəzən
müasir baxa bilər ki, naharın vaxtından artıq bir saat keçib, sadəcə o qədər başı qarışıb ki, artıq yəni nahar etmək də onudur. Bu, əslində bu qədər gərgin bir iş qırır. Gərgin, yəni müasibin işi həmişə gərgin olur, bəli. Mən deyədim ki, dünyada stresli yəni, peşələr var, hansı ki ilk onluqda, onların arasında yəni, müasib peşəsi də stresli peşələrə daxildir. Mühasib bir gün işdə nə işlər görür? Biz ötən dəfə bir hesablama apardıq. Məlum oldu ki, mühasib gün ərzində 120 fərqli adda əməliyyatla məşğul ola bilər. Yəni, bunların sırası həddən artıq genişdir. Bura dövlət orqanlarına hesabatların verilməsidir, elektron qaymələrin hazırlanması, ödənişlərin olunması, müxtəlif maliyyə hesabatların hazırlanması, sahibkarın istəyinə uyğun fərqli hesabat növlərinin verilməsi, əmək haqqı hesablanması, ezamələrin hesablanması, məzuniyyət hesablanması. Yəni, hərdən artıq siyahı yəni, genişdir. İnanın ki, müasibin işi o qədər çoxdur ki, onun ümumiyyətlə işdə darıxmağa vaxtı olmur. Siz hədə işdə yəni, darıxan müasib tapa bilməzsiniz. Amma sizin sadaladıqlarınızdan mən daha çox texniki əməliyyatları başa düşürəm. Bir peşəkar mühasib nələri bacarmalıdır bu texniki əməliyyatlardan başqa? Bir peşəkar mühasib, ümumiyyətlə, mühasib peşəkar olana kimi o sıfırdan başlamalıdır ki, bütün əməliyyatların necə olduğunu artıq bilsin. Məsələn ki, mühasib köməkçisindən başlamış, mühasib və s. belə artına getməlidir. Elə cari texniki işlər var ki, onu peşəkar mühasib onları görmür. Onu mühasib köməkçiləri və yaxud da mühasib operatorlar görürlər. Amma mühasib artıq peşəkar olandan sonra onun işi daha çox hesabatların hazırlanması və nəzarət funksiyası olur. Bir mühasibin dünyada yeni bir trenddir bu. Bütün peşələrdə var. İş qrafiki ilə bağlı seçimləri, yəni sərbəst seçimi ola bilir, yoxsa yox? Sərbəst seçim əsasən freelancer mühasibələrdə olur. Sadəcə, əgər mühasibət xidməti aparan şirkətdirsə, bu halda biz müştərilər qarşısında məsuliyyət daşıyırıq. O səbəbdən də müəyyən yəni, təsdiqlənmiş iş qrafiki olmalıdır. Hətta elə bir hesabat dövrü, yəni mühasib ümumiyyətlə hesabat dövrlərində axşam saat 11-12 kimi çalışa bilər. Çünki bu mütləq hesabatlar getməlidir, dövlət qurumlarına hesabat verməlidir. Amma mən ümumiyyətlə mühasibin işində belə, yəni, azadlığın tərəfdarıyam ki, çünki əgər insan öz işini çatdırırsa, məncə onunla vaxt söhbət eləməyin heç bir yeri yoxdur. Biz işin çətin tərəflərindən danışdıq. Mən bu sahənin gələcək perspektivlərini soruşmaq istərdim. Varmı? Əlbəttə, mühasibat sahəsinin digər sahələrdən fərqi kimi onu, yəni bir neçə sahə vardır ki, insan ömrünün son günlərində kimi onda işləyə bilər. Bu mühasibatlığa aiddir. Bu mühasibatlığa aiddir. Yəni bu ömürlük bir peşədir. Ömürlük bir peşədir, bəli. İnsan ömrünün sonunda kimi çalışa bilər. Və getdikcə də insan öz üzərində işləsə, siz əgər iş elanlarına fikir versəz və əmək haqqlara fikir versəz, görərsiniz ki, mühasibin peşəkarlığı dərəcəsində uyğun olaraq əmək haqqları da artır. Və kifayət qədər tanıdığım insanlar arasında yüksək əmək haqqı alan baş mühasiblər, maliyyə direktorları da var. O da ki, əgər insan qarşısına yəni, məqsədi qoyursa, daimi üzərində işləyirsə, müəyyən sertifikatlara malikdirsə, artıq o digər sahələrdən mən düşünürəm ki, daha yaxşı əmək haqqı ala bilər. İş təcrübəsi ilə bərabər mən belə anladım ki, eyni zamanda müəyyən təlim və kurslardan davam etdirməlidir ki, təhsilini karyerasında irəliləyə bilsin. Hansı kurslardır bunlar? Hansı kurslar? Bunlar əsasən son dövrlərdə ölkəmizdə tətbiq olunan peşəkar mühasib sertifikatıdır. Yəni beynəlxalq sertifikat olan ACA sertifikatıdır. Eyni zamanda elə tutaq ki, Excel biliklərini təkmilləşdirməlidir və yaxud da dil biliklərini. Bunlar hamısı mühasibin gələcək iş perspektivlərinə yəni təsir edir. Əfsus olsun ki, bəzi mühasiblər artıq müəyyən iş tapdıqdan sonra artıq öz üzərində işləmirlər ki, düşünürəm ki, bu da onların karyerlərinə çox mənfi təsir göstərir. Yəni daimi bütün mühasiblərə ixtisaslarını artırmağı, çünki müəyyən qanunvericilik haqqları və s. müəyyən müddət sonra artıq yaddan çıxmağa başlayır. Yəni daimi təkrar tələb edən bir peşədir.
yüksək bacar, biz texniki bacarlardan danışdıq. Mənə elə gəlir ki, şəxsən mühasibin texniki biliklərinin olmağı və ofisdə bir kompüter arxasında oturub işləməyi onun gününün bitməsi deməkdir. Yəni ünsiyyət, insanlarla əlaqə bu cür bacarıqları bəs necə formalaşdırır? Sizin bu sözünüzdə mən həqiqətən razıyam, çünki o qədər öz işinə aldıda olur ki, artıq ünsiyyət ikinci plana keçir. Çünki insan çox ünsiyyət qurmadığında, danışmadığında artıq bu bacarıq yavaş-yavaş itməyə başlayır insanda. Bir çoxları ona görə də yəni mühasibləri monoton bir həyat tərzi keçirən kimi hesab edir, amma əslində belə deyil. Yəni müəyyən bir müddət yəni danışsaq, söhbət eləsəz artıq yəni mən deyərdim ki, mühasib hətta digərlərindən fərqli olaraq daha ünsiyyətlidir. Yəni bunu da nəzərə almaq olar. Bəlkə də bu əsas bacarıqlardan biridir. Əsas bacarıqlardan biridir. Bəli, ünsiyyətçidir, amma mən düşünürəm ki, mühasib üçün ən vacib bacarıqlardan biri mühasibin analitik düşüncə qabiliyyəti olmasıdır. Mənim üçün ilk yerdə yəni bu gəlir. İşin çətin tərəflərini mən bilmək istəyərdim. Bir mühasibin gün ərzində ya həftəlik də ola bilər, bu ay ərzində gördüyü işlərin ən çətin tərəfləri. Ən çətin tərəfləri deyərdim ki, birinci qeyd etdiyimiz kimi bu stressdir. İkinci, yəni zaman məhdudiyyətidir. Bu ola bilər ki, hesabat dövründə mühasib hətta saat 12, axşam saat 11-12 kimi də işdə ola bilər. Çünki bu ən çətin dövrdür, hesabatların hazırlanması dövrü. İşin çətin tərəflərindən biri isə bu mühasibin sağlıq durumu ilə bağlıdır. Çünki bütün günü o qədər oturaq iş şəraitində biz işləyirik ki, artıq illər keçdikdən sonra bel ağrıları, ayaq ağrıları kimi yəni xəstəliklərə səbəb ola bilər bu. Ona görə də yəni bütün mühasiblərə tövsiyə edərdim ki, ən azı həftədə 2-3 dəfə idmanla məşğul olsunlar. Siz özünüz məşğul olursunuz? Son 2-3 ili çıxmaq şərti ilə bəli, məşğul olmuşam, amma indi inanın ki, mənim öz işim o qədər çoxdur, o qədər layihələr var ki, özüm də vaxt çatdıra bilmirəm idmanla məşğul olmaq, amma çox yaxşı dediniz, artıq yəni gələn aydan planlaşdırıram məşğul. Biz mühasibin gün boyu gördüyü işlərdən, işin çətin tərəflərindən danışdıq. Məni belə bir sual maraqlandırır ki, mühasib iş vaxtı hansı səhvləri edə bilər və ya etdiyi ən böyük səhv? Əlbəttə, bütün sahələrdə olduğu kimi, yəni bizdə də səhvlər olur, amma bu səhvləri iki yəni bölməyə ayırmaq olar. Biri düzəldilə bilən səhvlər və düzəldilə bilməyən səhvlər. Və düzəldilə bilməyən səhvlərin nəticəsi çox acı olur. Ona görə də bu səhvdən də mühasibdən daha çox diqqət və məsuliyyət tələb olunur. Bizim peşədə səhvlərin nəticəsi çox az olur. O səbəbdən də mühasibdən həddən artıq diqqət və məsuliyyət tələb olunur. Bir abituriyent, 10-11-ci sinif şagirdləri və yaxud da ki, bir məktəbli bu sahəni seçirsə, sizdən yəqin ki, bir tövsiyə istəyə bilər. Tövsiyəniz? Tövsiyəm odur ki, ilk növbədə sahəni seçməmişdən qabaq, yəni yaxşı-yaxşı fikirləşdən. Bu sahənin mənfi və müsbət cəhətləri də var. Yəni müsbət cəhətləri odur ki, tez irəli getmək mümkündür. İş tapmaq, yəni sahəni yaxşı bildikdən sonra iş tapmaq və yaxud da işi itirmək qorxusu yoxdur. Bu sahə olmasın, yəni bu şirkət olmasın, o bir şirkətlər yəni daha rahat iş tapa biləcək. Mənfi cəhətləri onu deyə bilərdim, çox məsuliyyətli peşədir. Yəni insandan böyük diqqət tələb eləyir, yəni məsuliyyət tələb eləyir. Eyni zamanda insan mühüm amildir ki, sirr saxlamağı, yəni bacarmalıdır. Mühasib sirr saxlamağı bacarmasa artıq onun gələcəyi risk altındadır. Çünki bir işi yadına saxladısa, yəni bir şirkətə bu olsa, onu bir başqa şirkətə deməməlidir. Amma həqiqətən buna həvəsləri
Yani varsa ben onu tövsiyə edərdim. Yani masum olmaqlarına.